Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Əmisi ilə mübahisə edən qız özünü yaşadığı evin pəncərəsindən atdı. Usta onun yanına təmirə gətirilən avtomobili qaçırdı. Lənkəranda evdən 50 min dollar uğurlayan şəxs saxlanıldı. Minik maşını 64 yaşlı qadının üstündən keçdi. Mağazalardan uğurluq edən şəxs saxlanıldı. Gəncədə piyadanın ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib, hadisə şəhərin Abbaszadə küçəsində qeydə alınıb. Minik maşını Gəncə şəhər sakini 64 yaşlı Sevil Babayevanı vurub. Qadın xəstəxanaya aparılarkən yolda keçinib. Faktla bağlı araşdırma aparılır. Lənkəranda evdən 50 min dollara yaxın pul oğurlanıb. Məlum olub ki, pulu oğurlayan şəxs elə zərər çəkmişin öz qonşusu olub. 4 gün əvvəl rayonun Veravul kəndində Adil Əzimovun yaşadığı evdən oğurluq edilmişdi. Oğru ev sahibinin 45 min dollar pulunu və 3500 manat dəyərində qızı zinət əşyalarını götürərək evdən çıxmışdı. Zərər çəkən dərhal polisə müraciət edib. Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarını keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğrunun kimliyi məlum olub. Belə ki, evi oğurlanan şəxsin həmkəndlisi hadisəni törətməkdə təqsirli bilinən qonşusu saxlanılıb. Tərəfimizdən keçirilmiş kompleks əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilmişdir ki, oğurluğu törədən şəxs Veravul kənd sakini 1994-cü il təvəllüdlü Əhədzadə Fəzli Əhədoğludur. O tərəfimizdən şübhəli şəxs kismində tutulmuşdur və oğurladığı pulun, yəni 45 min ABŞ dollar pulun, 29 min ABŞ dollar pul və qızın əşyaları gizlətdiyi yerdən maddi sübut kismində götürülmüşdür. Oğurlanmış pulun 29 min dolları və qızıl zinət əşyaları gizlədildiyi yerdən aşkar edilib və maddi sübut kimi götürülüb. Fəzli Əhədzadə barəsində 4 ay müddətində həbs qət imkan tədbiri seçilib. Hürü Əliyeva, Rövşən Almazoğlu, Spes Lənkəran. Avtomobilini təmir üçün ustanın yanında qoydu və getdi, qaydanda yerində tapa bilmədi. Usta həmin avtomobili qaçırdı. Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsinə müraciət edən Bakı şəhər sakini Abdurrəhmanlı 20 Yanvar küçəsindəki avtomobillərin təmiri sexindən birinin qarşısından BMW markalı avtomobilinin qaçırıldığını bildirib. Daxili İşlər Nazirliyinin Təhlükəsiz Şəhər Xidməti və Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində nəqliyyat vasitəsini qaçırmaqda şübhəli bilinən Bakı şəhər sakini həmin sexdə usta işləyən Əliyev avtomobillə birgə saxlanılıb. Xaçmazda mağazalara qənim kəsilən şəxsləri indi hər kəs tanıyacaq. Xaçmaz rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cari ilin fevral-mart aylarında rayonun Qobuqıraq və Çinartala kəndləri ərazisində yerləşən mağazalardan sizli uğurluqlar etməkdə zərər çəkmişlərə xeyli miqdardan maddi ziyan vuran şəxs saxlanılıb. Araşdırmalarda onun Bakı şəhər sakini, əvvəllər məhkum olunmuş 29 yaşlı Talih Məmmədov olduğu müəyyən edilib. Talih Məmmədov uğurluq hadisəsini bu ərazidə həyata keçirib, belə ki, o ilk olaraq dəmir hasar içəriyə daxil olub, mağazanın ərazisinə girdikdən sonra isə bu binaya, bu pəncərədən girib və orada öz planını həyata keçirib. Talih Məmmədovun ətrafında aparılan araşdırmalar zamanı məlum olub ki, həmin şəxs kəndlərdə yerləşən 3 mağazaya qanunsuz daxil olaraq, mağazaların kassalarından ümumilikdə 12.999 manat pul, 1200 manat dəyərində danışıq kartları və 452 manat dəyərində tütün məmulatları, həmçinin həmin mağazaların birində quraşdırılan ödəmə terminalını qıraraq, içərisində olan 2000 manatdan çox pulu oğurlayıb. İçəri girib, kassaların üçünü də yarıb, biz də milyon aparatının diplomatını aparıq. Oğul buradan girib bu arada. Pəncərə olub burada, pəncərədən keçib ya. Da bilmək olur, neçə nəfər olubsa. Burada siqaretlər olub, neçki var. Siqaretlər olub, siqaretləri aparıblar. Bununla əlavə də içərdən, şeydən, kassadan 3 minə yaxın 3 min pulu aparıblar. Bir də ki, danışıq kartlarını aparıblar. Arxa tərəfdən daxil olub içəri. Bütün siqaretləri, vitrində olan siqaretləri, altta blok siqaretlər var. 3000 manatdan yuxarı həmlakı talanlayıb, götürüb oradan da qayıtıb çıxmışdı. Ümumilikdə uğurluq edən şəxs vətəndaşlara 17 minə yaxın zərər vurub. Müxtəlif vaxtlarda Xaçmaz rayonu ərazisində 3 mağazadan uğurluq etmiş Məmmədov Talih
Valehoğlu, Xaçmaz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri zamanı yaxalanmış və o etdiyi cinayət əməllərini etiraf etmişdi. Fevral mart aylarında 3 dənə mağazinə daxil olmuşam. Siqaret, kontu və bir də pul götürmüşəm. Əməlimə görə də 5 manat. Faktla bağlı Tarih Məmmədov barəsində cinayət işi açılıb, onun başqa oğurluq hadisələrində iştirak edib etməməsi araşdırılır. Döyülən qız xilas olmaq üçün özünü yaşadığı evin pəncərəsindən atdı. Hadisə Pirallah rayonunda baş verib. Hadisə Cənub küçəsində qeydə alınıb. 16 yaşlı Mirzəyeva Fidan Əbülfəz qızı yaşadığı evdə əmsi ilə mübahisə edib. Nəticədə döyülən Fidan Mirzəyeva kömək istəmək məqsədi ilə özünü yaşadığı evin birinci mərtəbəsindən atıb. Ağır xəsarət olan yeniyetmənin ayağı sınıb. Yaralı xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.